Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azad edilmiş Qubadlı rayonu ərazisində silah-sur sataşkar edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, polis əməkdaşları tərəfindən silah-sur satların aşkar edilməsi məqsədi ilə nəzarət profilaktiki tədbirlər davam etdirilir. Qubadlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən bugün keçirilmiş tədbirlər zamanı rayon ərazisindəki tərk edilmiş hərbi mövqelərdən 14 ədəd müxtəlif növ qumbara və alışqanları, 41 ədəd qumbara atan mərmisi, 1 ədəd avtomat, 3 ədəd avtomat darağı və 1313 ədəd müxtəlif çaplı patronlar aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Bu istiqamətdə tədbirlər davam etdirilir. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov İtaliyanın ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Claudio Taffuri ilə görüşüb. Müdafiə Nazirliyindən verilən məlumata görə, səfiri ölkəmizdə diplomatik fəaliyyətə başlaması münasibəti ilə təbrik edən nazir ona Azərbaycanla İtaliya arasında hərbi əməkdaşlığın genişləndirilməsi istiqamətində uğurlar arzulayıb. Müdafiə Naziri azad edilmiş ərazilərdə, o cümlədən Ermənistan-Azərbaycan dövlət sərhəddindəki vəziyyətə toxunaraq son vaxtlar gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü səfirin diqqətinə çatdırıb. Ölkəmizdə səfir kimi fəaliyyətə başlamasından məmnunluğunu ifadə edən diplomat Azərbaycan-İtaliya əlaqələrinin xüsusilə hərbi sahədə əməkdaşlığın inkişafı üçün səylərini əsirgəməyəcəyini deyib. Görüşdə hər iki ölkənin orduları arasında eləcə də NATO proqramları çərçivəsində hərbi sahədə əməkdaşlığın mövcud vəziyyəti və inkişaf perspektivləri müzakirə olunub. Regional təhlükəsizlik məsələlərinə dair ki, mübadilə aparılıb. Azərbaycan Xarici İşlər Nazirliyi Almanya və Belçikada təbii fəlakət nəticəsində baş verən insan tələfatı ilə bağlı başsağlığı verib. Bu barədə Nazirliyin Twitter səhifəsində qeyd olunub. Stat. Qərbi Avropada havaların kəskinləşməsi nəticəsində üz verən dağıntılar bizi narahat edir. Almanya və Belçikadakı daşqın qurbanlarının yaxınlığına başsağlığı veririk. Bu leysan yağışlarının dağıdıcı fəsadlarına qarşı mübarizədə Almanyanın və Belçikanın yanındayıq. Statın sonu. Avropa Şurası Prezidenti Charles Michel bu həftə Azərbaycana səfər edəcək. Qurumun mətbuat xidmətinə istinadla xəbər verir ki, Michel iyulun 16-sında İrəvana yola düşəcək. O, iyulun 17-sində İrəvanda, iyulun 18-də isə Bakıda ölkənin rəhbərləri ilə görüşlər keçirəcək. Səfər zamanı Avropa Şurası ilə Azərbaycan arasında əməkdaşlığın gücləndirilməsinə dair müzakirələr aparılacaq. İyulun 19-unda isə Avropa Şurası rəhbəri Gürcüstanın Avropa İttifaqına inteqrasiyasına dair 17-ci dəfə keçirilən Batumi beynəlxalq konfransına da qatılacaq. Prezident İlham Əliyev bəzi ölkədəki səfirləri geri çağırıb. Lətif Seyfəddinoğlu Qəndilov Azərbaycanın Belarusda fövqəladə və səlahiyyətli səfiri və eyni zamanda Azərbaycan Respublikasının Müstəqil Dövlətlər Birliyinin nizamnamə və digər orqanlar yanında daimi səlahiyyətli nümayəndəsi vəzifəsindən geri çağırılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. İlham Əliyevin digər sərəncamı ilə Ülvi Vaqifoğlu Baxş Əliyev Azərbaycanın Belarusda fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Dövlət başçısının digər sərəncamı ilə Rəşad Eynəddinoğlu Məmmədov Azərbaycanın Qazaxıstandakı fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Digər sərəncamla ağalar Rahimoğlu Atamoğlanov Azərbaycanın Qazaxıstandakı fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Pakistandakı səfirimiz Əli Fikrətoğlu Əlizadə də vəzifəsindən geri çağırılıb. Prezident İlham Əliyevin sərəncamı ilə Xəzər Nadiroğlu Fərhadov Azərbaycanın Pakistan İslam Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Bakıdan Naxçıvana avtobusla gedənlərdən COVID-19 test arayışı tələb olunmayacaq. Nazirlər Kabineti xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə 26 may 2021-ci il tarixli qərarına dəyişiklik edib. Baş nazir Əli Əsədovun imzaladığı qərar əsasən sabahdan İran ilə əldə olunmuş müvafiq razılaşmaların tələbinə uyğun olaraq Bakı-Naxçıvan-Bakı müntəzəm avtobus marşrutunun qonşu ölkənin ərazisindən keçməklə həyata keçirilməsində bəzi
tələblərə riayət etməklə icazə veriləcək. Avtobus marşrutu ilə hərəkət edən sərnişinlərdən COVID-19-a dair test tələb olmayacaq. Ölkə ərazisində Biləsuvar gömrük sərhəd buraxılış məntəqəsinə gələn həmin sərnişinlərdən tibbi personal tərəfindən COVID-19-a dair testin keçirilməsi məqsədi ilə yaxma götürülür və ölkə vətəndaşları üçün bu müayinələr ödənişsiz əsaslarla aparılır. Səfər zamanı daşıyıcı, sərnişinlər və sərnişin avtonəqliyyat vasitəsinin işçi heyəti tərəfindən xüsusi karantin rejiminin tələblərinə və koronavirus infeksiyasına qarşı mübarizə çərçivəsində qəbul edilmiş tələblərə əməl edilməsi məcburidir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Xarici İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Dövlət Gömrük Komitəsi, Dövlət Sərhəd Xidməti, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti bu qərardan irəli gələn zəruri məsələləri həll etməlidir. Övladlarının yanında narkotik istifadə edən ata-ananın valideynlik hüququ məhdudlaşdırılır. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Məlumat da deyilir. Bəzi kütləvi informasiya vasitələri və sosial media səhifələrində Suraxanı rayonunda Qaraçuxur məscidinin qarşısında 2 yaşlı uşağın valideynləri tərəfindən diləndirilməsi barədə məlumatlar yayılıb. Qeyd edilənlərlə bağlı Baş Prokurorluğun Cinayət Təqibindən Kənar İcraatlar İdarəsində araşdırma aparılaraq Suraxanı rayonu ərazisində yaşayan GİDS və narkomaniya xəstəliyindən əziyyət çəkən Arzu Mehdiyeva ilə Valih Balacayevin faktiki nigahından doğulmuş 2019-cu il təvəllüdlü qızlarının həyatı üçün təhlükənin olması müəyyən edilib. Bundan başqa, Cinayət Təqibindən Kənar İcraatlar İdarəsində daha 2 azyaşlı uşağın Nərmanov rayonu ərazisində diləndirilməsi və antisanitar şəraitdə yaşaması ilə bağlı daxil olmuş məlumat əsasında araşdırma aparılıb. Yoxlama zamanı valideynləri narkotik vasitələrin istifadəçisi olan 2 azyaşlı uşağın küçələrdə dilənməyə sövq edilməsi, həmçinin baxımsız, antisanitar və sosial təhlükədə saxlanılması müəyyən edilib. Mülki prosessual və ailə qanunvericiliyinin tələblərinə müvafiq olaraq qeyd edilən hər iki halda Baş Prokurorluq tərəfindən azyaşlı uşaqların gələcək təhlükəsizliyini təmin etmək məqsədi ilə onların valideynlərinin valideynlik hüquqlarının məhdudlaşdırılması barədə müvafiq rayon məhkəmələri qarşısında mülki iddialar qaldırılıb. Nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-26, gündüz 31-36 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunundan 755 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.